Salam dostlar, bugün bu videoda kiməsə nəyisə öyrətmək üçün deyil də hisslərimi paylaşmaq üçün çəkirəm. Çünki mən anladım ki, heç kimə heç nəyi başa salmaq olmur. Bunun nə vaxt anladığımı isə soruşsanız, 13 yaşlı bir uşağı valideynləri götürüb 24 yaşlı biri ilə evləndirib, sonra isə 24 yaşlı biri o uşağa təcavüz edib, balaca körpəyə təcavüz edib. Uşaq hamilə qalandan sonra valideynləri uşaqdan imtina elədiyi an başa düşdüm ki, bu cəmiyyətdəki o insan adlı məxluqları heç nəyi başa salmaq olmayacaq. Və cəmiyyətimizdə də o məxluqlar, belə deyim, hələ də saya azalmayıb. Hansı ki 21-ci əsrdə yaşayırıq, yenə də o məxluqlar mövcud. Hələ dostlar, fikirləşə bilirsiniz. Kommentlərdə yazılıbdır ki, bizim dövrlə sizin dövr eyni deyil. Bu dövrdəki 12-13 yaşdakı uşaq bizdən çox bilir. Görün elədikləri, necə deyim, əxlaqsızlığa, elədikləri vicdansızlığa necə ad tapıblar. Mən sosial medialara baxdıqda isə bu videoların az olduğunu, bu məlumat verici videoların az olduğunu görürəm. Amma 13 yaşlı iki uşaq əl-ələ tutuşub geçsəydi yolun qırağında onun şəklini çəkəcəkdilər, onu qloballaşdıracaqdılar. Yəni o 13 yaşlı uşaqlar əl-ələ tutsaydılar, bu əxlaq bələdçiləri dırnaq arası başlayacaqdı videolar çəkməyə. Ay 13 yaşlı uşaqlar belə eləyir, biz onların dövründə nə edirdik?